Salam dostlar, biz bugün sizlere Pythagor'un ispatını öğrendik. Əvvəlcə bizə diametri 60 santimlik olan bir taxta lazımdır, fanerka lazımdır. Sonra altı qoymaq üçün kiçik şişənin sahəsi 15 santimetrin kvadratı, ortancıl 20 santimetrin kvadratı və 25 santimetrin kvadratı olan şişələr lazımdır. Sonra bizə hündürlükləri 5 santimetrlik olan, uzunluğu isə bu 4 bıçaq şişələrin uzunluğuna bərabər olan şişələr lazımdır. İndi isə məsələn biraz daha aydınlaşacaq və kameranı yaxınlaşacaq. İndi isə şişələri yapışdırırıq.
Biz kimi? Ay müellim. Biz bu zafer, bu karakterlerin kvadratı. Boşkun canım geldim. Hipotenüzün kvadratına beraberdir. Ve biz bunu sıfırımızla ilerleyelim. Uzun gol diyoruz.